İngiltərənin Soun Universitetində aparılan araşdırmaya görə, atsız barmağı uzun olan kişilərin qısa olanlarla müqayisədə koronavirusdan ölüm riski azdır. Publika az xəbər verir ki, mütəxəssislər bunun testosteronun səviyyəsindən qaynaqlandığını düşünür. Ana bətnində olarkən daha çox Testosteron hormonuna məruz qalan kişilərin atsız barmaqlarının uzun olduğunu təyin edən ekspertlər həmçinin bu şəxslərin immunitet sisteminin güclü olduğunu vurğulayıb 41 ölkədən 200 minindən çox adamdan alınan məlumatlar əsasında edilən araşdırmaya görə Malaziya, Rusiya və Meksika kimi koronavirusdan ölüm nisbətinin aşağı olduğu ölkələrdə kişilərin atsız barmağı daha uzun, Birləşmiş Krallıq, İspaniya və Balqarıstan kimi ölüm nisbətinin yüksək olduğu ölkələrdə isə daha qısadır. Uzun atsız barmağa sahib kişilərin olduğu ölkələrdə koronavirusdan ölüm nisbəti 2 tam onda 7 faiz kısa olanlarda ise 4 tam onda 9 faiz olarak hesaplanıp